mənzərə gözəldir. Dəyərli dostlar, hər vaxtınız xeyir, Şamaxı İmkadan salamlayırıq. Gördüyümüz kimi 4 mərtəbəli, yəni 1 mərtəbəli yer altıdır, 3 mərtəbə də yer üstüdür. Artıq villamızın dam işlərinin sonuna gəldik. İnşallah ki, növbəti həftə buranın təmirinə start verəcək. Tam həyət, ev, hamısı tam euro remont təmir olunacaq. İnşallah ki, bütün gedişatı sizinlə tanış eləyəcəm. Özünüz də görəcəksiniz ki, doğrudan da bizə bir təmir çıxacaq burada. Maşallah bir 800 kvadrata yaxın evdir. Allah olmayanları nəsib etsin dostlar. İzləyin inşallah, mütləq ki, izləmədə qalın.